بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد أم بالإنجيل الله تعالى صلوات وسلام عليه Selamun Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Ve sonra Allah'a hamd edirəm nimetlerine göre zahirən ve batinən ve Allah Subhanahu ve Teala mun'imdir, nimeti verəndir ve nimetleri çoxdur. Heç kim onu saya bilməz, qurtara bilməz. Ona göre saya bilmez ki, növbə növdür, çoxdur, davamiyyətdir, diyanmır, kəsilmir, ardarası kəsilmir Allah'ın neymətlərinin. Ona göre saya bilmərsən neymətləri. وَاِنْ تَعُدُّ نِعْمَةَ اللّٰهِ لَا تُحْصُوهَ Allah'ın neymətlərini sayınmaq istəsəz, saya bilmərsiniz. Ona göre insan ömrü yetməz. Allah'ın nimetini saymağa. Ve nimetler çoxdur, elhamdülillah. En azametlisi tohiddir. Ve nimetler içerisinde nimetlerden biri de şeriyeti örgənməkdir, dini. Düzgün tarafından doğru mənbələrdən sağlam fikirlərlə, sağlam mənhəc üzərində. Bu böyük nemətdir. Və bu neməti bizə Allah bəxş eləyib. Və bu nemətə görə Allah'a həmd olsun. Və Allah cəm eləyib. Lo anfaqta ma fil ardi cəmiən ma əlləfta beynə qulubihim. Sən yer üzərində olan şeyləri xəric desəydin, onları birləşdirə bilməzdin qəlblərini. Və ləkin Allaha əlləf. Lakin Allah birləşdirdi. Bu böyük neymətdir. Və bu neymətin qədrini şükürlə, şükürdə qəlbdə təsdiq eləmək neymətin Allahdan olmasını insanlar səbəbdir. Və o neyməti Allah yolunda istifadə eləmək və qəlblə iqrar eləmək o neymətin Allahdan olmasını və bugün bizə verilən fürsətdən istifadə eləyib yeni bir risaləyə istəyirəm qardaşlarla başlayaq. Əhəmiyyəti mühüm olan şeyximiz Şeyx Muhammedin Rahimahullah İbn Abdülvahhab yazdığı risalədir. Məsailul cəhiliyyə, cəhiliyyə məsələləri. Və Şeyx Rahimahullah danışır burada cəhiliyyə məsələlərindən. Hansı ki o məsələlər cəhiliyyə aiddir. O əməllər cəhiliyyə əməllərindəndir. Və Şeyx bəhz eləyib orada küfürdən, şirkdən, bidətdən və asilikdən və hamısını nisbət edib cahiliyyəyə və cahiliyyə deyildikdə əgər mütləq şəkildə deyilirsə cahiliyyə Peyğəmbər sallallahu aleyhi və səlləmin dövründən qabaqçı vaxt qəst olunur. Əgər cahiliyyə mütləq şəkildə qeydsiz deyilirsə o zaman Peyğəmbər sallallahu aleyhi və səlləmdən əvvəlki vaxt qəst olunur. Və Peyğəmbər sallallahu aleyhi və səlləmdən əvvəlki vaxt mütləq cahiliyyə idi. Mütləq olaraq cahilli idi. Haradasa soru gəlir axı. Peyğəmbər sallallahu aleyhi və səlləm gələndən sonra isə cahiliyyə yoxdur.
Allah Subhanahu ve Teala cahiliyeni kaldırıp Muhammed sallallahu aleyhi ve sellemin gelmeyle geyitsiz cahiliye Peygamber sallallahu aleyhi ve sellemin geyitsiz Peygamber sallallahu aleyhi ve sellemin gelmesinden evveli olan cahiliyedir. Peygamber sallallahu aleyhi ve sellem gelenden sonra olan o da cahiliyedir. Lakin geyitli. Mütlak değil o cahiliye. Ve bu risalenin ehemmiyeti büyüdür. Ve bu risaleni sağ olan şeyhlerden Şeyh Salih Fuzan Hafizahullah şerh edip ve Şeyh buyurur ki rahimahullah bu mesele şeyhin qeyd etdiyi meseleler 128 meseleyi hatır edib özünde 128 dənə məsələ qeyd edib şeyh ve hamısı cahiliyədən sahib onları ve cahiliyə dediği de burada qəst olunub yahudilər, nasranilər, məcusilər, kafirlər, müşriklər mütləq şəkildə burada olan şeylər bu ümmətə aid deyil hökmən. Yəni qəst olunan cahiliyə burada küfürdür. Qəst olunan cahiliyə bu risalədə küfürdür. Yəni kafirlərin əməlləri bu ümmətdən bu əməllərə bulaşanlar var. Cahiliyə əməllərinə. Lakin mütləq cahillikdən söhbət gedə bilməz. Ona görə xatalardandır. Demək ki, əsrimiz cahiliyyət əsridir. Bu söz xatadır. Cahiliyyət əsri olub Peyğəmbər sallallahu aleyhi ve sellem gələndən əvvəlki vaxt. Allah Resulü sallallahu aleyhi ve sellemin gəlməsindən qabaqki dövr cahiliyə sayılırdı. Və bəşəriyyət o gün cahiliyədə idi. Nasranilər münhərif dində idilər və yahudilər münhərif, yəni azmış dində idilər və Məkkəli müşriklər Hicaz şirkin üzərində idi və sabilər hansı ki ulduzlara və aylara və günəşə, aya və günəşə ibadət edənlər və salihlərə ibadət edən müşriklər və yahudilər və nasranilər və o da ibadət edən məcusilər və onların timsalında bilinən və bilinməyən kafirlər onlar hamısı cahiliyə bayrağı altındaydılar. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem gələndən sonra mütləq cahillik edib. Ona görə demək ki 21-ci əsr cahiliyə dövrüdür. Yox. Və bu əsr cahiliyə əsridir. Dini cəhətdən xatadır. Qeydlə deyə bilərsən. Deyə bilərsən filan məntəqədə cahillikdən var. Amma cahiliyə dövrüdür. Cahiliyə cəmaatıdır. Bu cür itlaqatlar xatadır. Əgər eytiqadla deyilərsə, səhvdir eytiqadda. Əgər ləfsdə olarsa, sözü xatasıdır. O sözdən dönməlidir. Deməməli o sözü. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin gəlişi ilə mütləq cahiliyyət aradan qalxır və təkfirçilər burada çaşıblar. Yəni, yanılırlar. Onlar deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin gəlməsi ilə cahillik qalxıb. Hansı cahillik? Mütləq? Bəli. Mütləq cahillik qalxıb. Yoxdur cahalət. Muhammed sallallahu aleyhi ve sellem gəlib haqla. Yahudisinə də rəd verib. Nəsranisinə də. Qəbirə ibadət eləyənə də. Məcusisinə də. Allahdan qeyrisindən ilah tutan hər bir tayfaya Allah kitabında Muhammed sallallahu aleyhi ve sellem sünnətində sözlən və əməllə rəd verib. Mütləq cahillik yoxdur. Amma yerdən yerdə, zamandan zamana, adamdan adama fərqlənən cahiliyyət hələ bugünümüzə qədər qalır və Peyğəmbər sallallahu aleyhi və səlləm onu təsdiq edib özü də. Ona görə Abu Zar radiyallahu anhu, Bilal radiyallahu anhunu anası ilə eyibləyəndə deyəndə ki, ey qaranın oğlu Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, ayyartahu bi ummih
anasıyla ayıbladın onu. İnneke mru'un fike cahiliye. Sen cahillik olan kişisen. Yani ne? Mütlak cahillik? Yok. O zaman tekfirdir. Mügeyyet cahillik? Bəli. Qeydle. Yani ey Abu Zar, senin bu əməlində cahiliye əməli var. Yani cahiller biri-birilerini qınıyardılar. Eğer anası veya atası qaraydısa veya şiliydisə, şikestiydisə nisbət edilirdiler. Ey şikestin oğlu veya ey məsələn fulankəsin oğlu dedi ayyartəhu bi ummi anasıyla ayabladın onu innəkəmru unfikə cahiliyyə sən cahilliyi daşıyan kişisən veya səndə cahilliyi var. Hansı cahilliydi? Bu risalənin yazılma səbəbində olan cahillik yoxsa qeyd nə olan? Qeyd nə olan? O cahillik Əbu Bəkrdə yox idi. O cahillik Əbu Bəkrdə yox idi radiyallahu anhu. Ona görə sahabilərdən biri Əbu Bəkr təhqir eləyəndə Əbu Bəkr onu təhqir eləmədi. Və yox idi başqa sahabilərdə. Deməli bu adamdan adama zamandan zamana fərqlənən cahiliyyədir. Və cahiliyyələr dediyimiz kimi nasranilər və yahudilər və qalibən ərəblər sayılıb. Və ərəblər Quranda ummilər kimi qeyd olunub. Ummi, yəni yazıb oxumağa bacarmayan. Yazıb oxumağa bacarmayanlara ummi deyirlər. Və Allah təala buyurur ki, Huvəlləzi bə'tə fil ummiyyinə rasulə. O, yəni Allah ummilərə rasul göndərdi. Minhum onların içindən. Onlara rasul göndərdi onlardan. Və həmçinin Allah Teala Peyğəmbər sallallahu aleyhi və səlləmi ummi adlandırıb. Yəni yazıb oxumağa bacarmayan. Peyğəmbər sallallahu aleyhi və səlləm yazmağı oxumağa bacarmırdı. Və ixtilaf eləyib alimlər yazıb oxumağı öyrənə bildi ölənə qədər yoxsa öyrənə bilmədi. Ona görə əsərlərdən varid olan odur ki, öyrənməmişdi. Lakin bəzi əsərlər işarə edir ki, öyrənmişdi. Məsələn, Hudeybiyyədə Əli radiyallahu anhu və hansısa bir sahabə deyir ki, yaz. Özü yazmır. Yazdırır. Amma Buxarədəki rivayət mənə gələn vərə gətirin yazın rivayəti göstərir ki, öyrənmişdi. Doğru budur ki, öyrənmişdi sallallahu aleyhi və səlləm. Və Allah Teala onda küsur qoymamışdı sallallahu aleyhi və səlləm. Kamil idi sallallahu aleyhi və səlləm insanların içərisində. Mütləq kamillik isə Allaha məxsusdur. Allah Teala buyurur ki, bizim ümmət üçün, yəni bu ümmət üçün. Və bu ümmət deyəndə yahudilər və nəsranilər də bu ümmətdən sayılır. Yahudilər və nəsranilər də bu ümmətdəndir. Lakin onlar dəvət ümmətidirlər. Yəni, onların dəvətə ehtiyacı var. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm gələndən sonra ümmət yoxdur. Necə cahiliyə yoxdur? Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mənim ümmətimdən, mənim adımı eşidib iman etməyən yahudi və ya nasrani, mənim ümmətimdən dedi. Yahudilər və nasranlar indi, onlar Muhammed sallallahu aleyhi və səlləmin ümmətindəndirlər. Lakin dəvət. Onların hələ dəvətə ehtiyacı var. Amma Peyğəmbər sallallahu aleyhi və səlləmin risalətini qəbul edənlər, onlar dəvətül müstəcəbə, icabət vermiş, icabət etmiş ümmət sayılır. Elhamdülillah. Və yahudlar və xristiyanlar Peyğəmbər sallallahu aleyhi və səlləmin ümmətindəndir. Ona görə Allah təala buyurur ki, وَالَّذِينَ يَتَّبِعُونَ الرَّسُولَ النَّبِيَّ الْأُمِّي Onlar tabi olurlar o rasula, o nəbiyə, o yazıb oxumağı bacarmayana, əl-ummi, əl-ləzi yecidunəhu məktubən indəhum, fit-tevrati vəl-incil. Hansı ki onu, yəni Muhammed sallallahu aleyhi və səlləmi, yazılı şəkildə adını öz kitablarında, Tevratda və İncildə görürlər. Yəmuruhum bil-mə'ruf və yənhəhum ənil-münkər. Onlara yaxşılığı əmr edir, və onları pislikdən çəkindirir. Və bu, bütün peyğəmbərlərin sifətidir. Və salihlər də belə olmalıdır. Yaxşılığı əmr eləmək və pislikdən çəkindirmək.
Ve burada deyilen cahiliye, mesail cahiliye, cahiliye cehaleten ismi olur. Ve cahilliği elimin ziddidir. Ve necə Peygamber sallallahu aleyhi ve sellemin gelmesiyle mütləq cahilliği kalktı, o cürde mütləq elm geldi. Mütləq elm geldi. Ve bir şey ziddiyle redd onlar. Eğer o cemaat tekfirçiler, xüsusən Şeyh Muhammed bin Abdülvahhabın rahimahullahın kitablarından təlbis eləyənlər, onlar ki deyirlər, Şeyh Muhammed deyir ki, cahiliyyə Peygamber sallallahu aleyhi ve sellemin gelmesinden sonra kalktı ve cahili diye şey yoktu. O zaman onlar demek istir ki, hamı alimdir. Mütləq götürürsən sen. Ama hamı alimdir. Ümmette de hamı alim değil. Öyle onu diyen özü de alim değil. Cahildir. Bazı şeyleri bilir, bazı şeyleri bilmir. Allah subhanahu aleyhi deyir ki, fes'elu ehle dikrin kuntum la te'lemun. Bilmeseniz gidin bilenlerden soruşun. Eğer yani esil elim olsaydı insanda, o zaman niye göre gelip soruşurduk bilmediklerimizi? Ve sonra Şeyh Rahimallah buyurur ki, cahiliye o demeydi ki, cahiliye o demeydi ki orada Rasul yoktu ve kitap yoktu. Cahiliye o demeydi ki orada kitap yoktu ve Rasul yoktu. Sual verebilirsen, nece cahiliye dövrü sayılabilir Yahudiler ve Nasraniler? Onlardaki kitap var ve Rasul var idi. Ama Rasul ölmüştü. Musa ve İsa. Ve onlar arasında olan peygamberler. Ama kitaplar değişmişti. Ama kitablar değişmişti. Peygamber sallallahu aleyhi ve sellemin gelişinden evvel olan Tevrat ve İncil değişilmişti. O zaman ne kitap var idi ne Rasul. Ona göre cahiliyeydi ve dini değişmiştiler. Ve Nesranilerin dini telbisle, İsa'nın sevgisiyle değişilip. Ve neyse Yahudilerinki Uzeyr'in. Ve bazı alimler deyir ki, Bels adlı biri olur veya Şavil adlı biri olur, ihtilaf edirlər ya o olub yoxsa o birisi olub, o değişib İsa'nın dinin, yani tevhidi ve İsa'ya ibadete çağırıb ilk defa o İsa'nın sevgi adıyla ve İsa'ya tabiçiliğde şiddet gösterib gövmün içinde. Necə indi bizde bazıları evliyaların sevgisiyle şiddet gösterirler onlara ve axırda ibadete çevrilir, eynen de onlar. Ve Peygamber sallallahu aleyhi ve sellemin gelmesinden evvel Ərəblər ve bütün yeryüzü cahiliye dövründeydi. Ve Ərəblər de iki yere bölünmüştüler cahiliyede. Bazıları Yahudi ve Nasraniydiler. Hatta bugüne kadar kalıblar onlar. Var onlarda Ərəb, Yahudi ve Nasrani. Ve bazıları ise İsmail aleyhisselamın, yani babası İbrahim'in, atası İbrahim'in kolundan gelip onun dinindeydiler. Tevhidin. Lakin o meseleni de Ərəblərdən biri, Hicaz'ın meliki olan Umar İbn-i Lahi El-Xuzai adlı birisi gedir Şam'a ve Şam'da başlayır. Görür ki, cemaat cahiliye əməlləri eləyir. Allah'tan qeyri salihler şişirdilir, qəbirləri və s. Axır, o da gəlir, başlayır qəbirləri şişirdməyə. Və Ərəblərin də dinini üzərlərinə çevirir. Yəni onların da dinini değişir. Ve bazı alimler deyir ki, hatta Nuh Aleyhisselam'ın dövründe ibadet olunan bütleri çıxardır. Yağuthu, hemsinin Suvanı, hemsinin Yağuku, hemsinin Nasrı, Vuddu, hamısı çıxardır ve şeytan ona onların yerini gösterir. Ve başlayır yine insanlar cahiliye dövrüne kaydırmağa. Madem ki hal bu hala çatır, Yahudiler ve Nasraniler zavallet üzerinde ve Ərəblər de şirk üzerinde, Allah Teala Peygamber gönderir Muhammed
sallallahu aleyhi ve sellemi ümmetten cahiliyi mütləq kaldırmak için. Şək yox ki, bu məsəl cəhiliyyə şeyhim kitab elə ad qoyması zəmm eləmək üçündür, yəni qınamaq üçündür. Və heç bir müsəlman düşməsin bu məsələyə. Necə şeyh özü deyəcək. Və biz fərqləndirməliyik bu məsələlərin, hansı ki keçəcək Allah hamısını inşallah, fərqləndirməliyik bu məsələlərin əsli kafirlərdən baş verməsin və əsli müsəlmanlardan baş verməsini. Ola bilər eyni feil, yəni eyni nəfsi bir feil həm müsəlmanda olsun, həm də kafirdə olsun. Və şək yox ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrinin bəzilərini cahilliyinə vəsf edib. Necə Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrindən biri bəzi döyüşlərdə o biri sahabə ilə mübahisə edir. Və buyuruyor ki, ansarlar yaxşıdır. O birisi deyir ki, xeyr, mühacirlər yaxşıdır. Və başlayırlar, öyünürlər və qəbilə ilə öyünmək cahiliyə əməllərindəndir. Necə Şeyxülislam gətirəcək onu. Və həmçin gətirəcək təqlid cahiliyə əməllərindəndir. Sizə təşkilsə niyə bunlar demirlər? Bu kitabda nə sədif eləyir özlərini onu oxuyurlar. Və o yerində oxuyublar, o bir yerlə oxumayublar. İndi bir çıxacaqma oxumuşam, yaxşı oxumuşam. Yəni, oxumurlar. Onlar məsələlərə ehtimam eləmirlər. Əsas. Onlara nə lazımdır? Bir də bir şeyx desin ki, bir alim desin ki, cahillik yoxdur. Onlar orası lazımdır. Çəksinlər, kəssinlər, paylasınlar. Amma necə cahillik yoxdur? Onun qisimləri, zamanla bağlı olan, məkanla bağlı olan, adamla bağlı olan cahilliyi, mütləq cahilliyi, müqəyyət cahilliyi. Bunlar maraqlı deyil. Deyil, o sənə təfsirindir. Mənə təfsirin deyil. Alimlərin təfsiridir. Sən bu təfsirdən hardasan və bu təfsirin harasındasan. Ona görə bu risaləni şərh eləyən alimlərin səsli yazılarına da dönsəniz və bəziləri kitab alınır, bəziləri səsli yazılar. Dönsəniz, görərsiniz ki, onlara, çünki məsələ elə bir məsələdir ki, və bu kitab elə bir məzmum üzərində qurulub ki, elmsiz adam oxusa bunu təkfirə meyil eləyə bilər və alimsiz baxsa bu kitabı azar. Və elə bilər ki, elə cahiliyyə, cahiliyyədir, elə bilər ki, elə hər şey, hər şeydir. Lakin baxarsan bu kitabdan sonra sual-cavablar bölümünə şeyxlərə, onlara deyəndə ki, şeyx filan kəs var, bu əməlləri eləyir, onun hökmü nədir? Deyir, bu kitabın şərhində belə suallar verməyin. Suallar verin ki, bu əməlin hökmü nədir? Bu əməli edən hökmü nədir soruşmayın. Nəyə görə? Çünki məsələnin hökmü başqadır, tətbiq eləmək hökmü adamın üzərinə. O tamam başqadır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem görür ki, sahabilərdən biri deyir ki, ənsar deyir, ey ənsarlar, yəni ənsarlar güclüdür. O birisi deyir ki, mühacirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hətta o həddə gəldi çatdı ki, bir-birlərini əlqol attılar. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Əbidə vəl-cəhiliyyə və ənə beynə əzhurikum Mən sizin aranızda ola ola siz cahiliyyə iddialar edirsiniz. Mən sizin aranızda ola ola siz cahiliyyə iddialar edirsiniz. Dəuhə Tərk eləyin bu şeyi. Yəni bu cür iddiaları, bu cür şeyləri tərk eləyin. Həqiqətən də onun pis qoxusu var. Və o pis bir şeydir. Xoşa gəlməyən bir şeydir. Və ya o qəbilə ilə öyünməkdir. O qəbilə ilə öyünməkdir. Və Allah qatında fərqi yoxdur. Ərəbin, əcəmin, qaranın, ağın, hündürün, balaca boyun, kökün və arığın fərqi yoxdur.
İnne ekremekum indallahi etkakum. Allah katında hürmetli olanlarımız Allah'ta en çok korkanlarımızdır. Ve hepsini Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki kim ölse men mâte ve leyse fî unukihi bey'a. Kim ölse ve boynunda hakime beyyet edemese mâte mit eden cahiliye. Cahil kimi ölüp yani kafir. Yani emeli benzeyip cahiliye dövründe olanların emellerine. Çünkü cahiliye dövründe kavimler her an öz ağası öz başçısı vardı. Bir başçı altında birleşmemiştiler. Ona göre bir başçı altında birleşmemek cahiliye emellerindendi. Bir başçı altında birleşmemek cahiliye emellerindendir dedi Şeyhülislam İbn Teymi, Şeyhülislam Muhammed rahimehullah. Şirkten sonra ikinci meseleni onu getirecek. Hakimin etrafında birleşmemek cahiliye emellerindendi. Birinci tohidi getirecek. Peygamberlerin daveti. Birinci mesele onu getirecek. Lakin ikinci mesele Şeyhülislam getireceği neyi? Etrafında hakimin birleşmeyi. Ne dedi? Ve Şeyh Rahimahullah buyuruyor şu birinci mesele el meseletul ule cahiliye meselelerinden birinci. Biz mukaddemede istedik ki izah edeyim cahiliye ne demeydi? Cahiliye necə itlaq olunur? Nə qəsd olunur Peygamber sallallahu aleyhi ve sellem sözlerinden? Onları biləndən sonra sonra oxumalısan kitabı. O izahdan sonra təkvir səhəl eləyir. Deyir, bax, deyir. Açır kitabın ortası, deyir, bax, Şeyh Fovzan deyir ki Rufi əl-cəhil, cahilliyə qalxır. Hansı cahilliyə? Qabağın müqəddimə oxu da. Gör o cahilliyi neçəriyə bölüb. Hansı cahilliyə qalxır? Şeyh Fovzan, sən dediyin cahilliyə qalxır, bu qəst eləmir. Elə oxuduğumuz da Şeyh Fovzandır, Havizahullah. Ve seçməkdə də məqsəd, Şeyh Fovzanın məqsədi var. Əsas. Çünki hamı deyir Şeyh Fovzan. Təkfir eləyən deyir Şeyh Fovzan. Təkfir eləmir deyir Şeyh Fovzan. Şeyh Fovzan nə deyir, Havizahullah? Şeyh Fovzan bölür. Və necə başqa məsələləri gətirəndə böləcək. Müsəlmanların kafiri. Cahillə inatkarı, bilənlə bilməyəni, təqlidçi ilə təqlidi böləcək. Kör-körənə təqlidi var. Aydındır. Elmlə təqlidi var. Təqlid edir elmi ilə. Aydındır. Onlar eyni deyil hamısı. Və Muhammed ibn bəzən deyirsən ki deyir, cahillik yoxdur. Deyirsən, bəlkə təqlid eləyir. Deyir, Şeyh Muhammed deyir ki, bu ümmətdən kafir olanlar təkcə cahilliklərinə görə kafir olmurlar. Əksinə, bəzən təqlidə görə kafir olurlar. Tafır çıxardır Şeyh Muhammed ibn Abdülvahabın sözünü. Hansı təqlid Şeyh Muhammed qəst eləyir? Təqlidin hansı növü? Yani mütləq belədir, elə belədir. Yani necə gəldi, heç bir qeyd, heç bir şərhsiz, izahsız. Ola bilməz Allahın dini. Qalsın elə insanların əlinə. Şeyh Rahimallah buyurur ki, dua-ül-əvliyə və salihin. Dua eləmək əvliyalara və salihlərə. Bu, cahiliyə əməllərindəndir. Və şeyhin bunu başlaması tohid, tohidə işarədir. Və buyurur ki, əl-məsələtül-ulə innəhum yətəəbbədunə İşrak-ı salihin. Onlar Allah'a salihleri şerik koşmanın ibadet edirlər. Fi dua illahi ve ibadetihi. Allah'a dua edende ve ibadet edende. Yuridune şefaatehum indallah. Allah katında onların şefaatini isteyirlər. Lidannihim ennallaha yuhibbu dalik. Allah bunu sevir diye zannediyirlər. Yani zannediyirlər ki Allah onların edilleri şirki sevir.
وَاَنَّ الصَّالِح۪ينَ يُحِبُّونَهُ. Ve salihler de o şeyi sevir. Yani bunların o salihlere ettiği ibadetleri salihler de sevir. Haşa. Ali radıyallahu anh sevmezdi. Onu Allah'tan gayri çağırsınlar veya Hüseyin veya Hasan radıyallahu anhum. Ne de Abdülkadir Cilani, ne de Ahmet Bedevi, ne de başkaları. Düz de Ahmet Bedevi yok. Abdülkadir Cilani. Ne de İsa aleyhisselam. Allah Teala buyuruyor ve ya'budun min dunillahi ma la yedurruhum ve la yenfa'uhum. Allah'tan gayri ibadet ettiklerine onlara fayda verir ne zarar. Ve yekulun ha'ula'i şefa'una indallah. Onlar diyorlar ki onlar bizim Allah katında şefaatçilerimizdi. Yunus suresi 18. Ve hemşe Allah Teala buyuruyor ve ellezine ittahadu min dunihi evliya. Onlar ki Allah'tan gayri özlerine dost tuttular. Ve burada söhbet ibadetten gelir. مَا نَعْبُدُهُمْ اِلَّا لِيُقَرِّبُونَ اِلَى اللّٰهِ زُلْفَ. Onlar bizi Allah'a yakınlaştırsın diye eliyirik. Yani onlar inkar edirdiler biz onlara ibadet eliyirik. Allah dedi ki sizin onlara yakınlaşmanız ile ibadettir. Ona göre senin şirke ve küfre ve bid'ete don giyindirip başka ad koymağın onun hakikatini değişmez. Müşrikler Allah'a şerik koşmaktan yanılmak için dediler ki mâ ne'buduhum. İbadet edilmiyorlara. İllâ liyukarribûne ilallâhi zulfe. Bizi Allah'a yakınlaştırırlar diye yakınlaşırız. İbadet edilmiyoruz. Allah sen ne adlandırdı onu? İbadet. Ona göre insanın emeline don giyindirmesi o demek diyor ki o emel o dondadır. O emel necədirsə şəriətdə elədir. Necədirsə şəriətdə elədir. Ve Şeyh Rahimallah buyur ki ve hâdihi اَعْظَمُ مَسْأَلَةٍ خَالَفَهُمْ ف۪يهَا رَسُولُ اللّٰهِ صَلَى اللّٰهِ عَلَيْهِ وَسَلَّمْ فَأَتَى بِالْإِخْلَاسِ. Bu en azametli meseledir ki Peygamber sallallahu aleyhi ve sellem bu meselede onlara muhalif olup onlara kimlere? Yahudilere ve Hristiyanlara ve cahil Arabilere hamsına. Ona göre bazı növleri var Hristiyanların. Onlar diller ki Muhammed Allah'ın Resuludur. Ve neyse Şeyhülislam İbn-i Teymiyye rahimehullah bunu qeyd edib Rahmanın dostlarına şeytan dostları kitabında. Onlar deyirlər ki Muhammed sallallahu aleyhi ve sellem Allah'ın Resuludur. Allah katından gönderilib. İman edir o Resul olmağına. Yine de kafirdiler. Deyirlər ama bize yok. Biz kitab ehliyik. Biz elm ehliyik. O gelip elimsizlere. Peygamberin risaletini inkar eləmirlər mütləqən. Ve Resulluğunu da inkar edemirler mütləqən. Qeydindən inkar edirlər. Ve qeydindən inkar onları küfrə salır. Çünkü Resulullah iman mütləqdir. Qeydindən olmaz Resulullah iman. Mən Muhammed sallallahu aleyhi ve selleme iman edirəm. Belə, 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 belə. Amma belə, belə, belə iman edemirəm. Belə iman olmaz Muhammed sallallahu aleyhi ve selleme. Mütləq iman istəyir Peygamber sallallahu aleyhi ve sellem. Necə Allah mütləq iman istəyir? Şəksiz ve şərtsiz. Onlar kafir sayırdılar. Bu Muhammed sallallahu aleyhi ve sellem şeyhin demeyi ki onlarla mübarizə apardı o məsələdə. Yani Yahudilər də, Hristiyanlar da və kafir Ərəblər də ora daxildi. Fəətə bil ixlas və ixlasla gəldi. Yani tohidlə. Və əxbara ənəhu dinullah. Və xəbər verdi ki Allahın dini budur. Əlləzi ərsələ bihi cəmiər rusul. Bütün rasulları buna göre göndərib. Allah. Bütün rasulları buna göre gönderir. Ve ennehu la yuqbalu minel amali illel halis. Emelden yalnız halisi kabul olacak. Yani rasullar geldi ki ay cemaat. Emel edirsiniz. Allah ama halisin kabul edecek. Ve halisin de necede örgetti. O gün Peygamber sallallahu aleyhi ve sellem gelende adamlar emelsiz değildi. Bir de elebilirsiniz ki cemaat yatmıştı. Yok. Hacı Ebu Leheb. Hacı Ebu Talib, Hacı Abdülmuttalib, Hacı Ebu Cehil ve nece hacidiler onlar, nece hacirirdiler ve nece şiddetliydiler ibadette. وَالَّذ۪ينَ وَمِنَ النَّاسِ مَنْ يَتَّخِذُ مِنْ دُونِ اللّٰهِ اَنْدَادًا يُحِبُّونَهُمْ كَحُبِّ اللّٰهِ. Allah'tan gayri özlerine ilah seçenler ilahlarını Allah kimi severler. Ve Allah kimi severlerse Allah kimi de ibadet ederler. Dehşetli ibadet edirdi müşrikler.
Peygamber sallallahu aleyhi ve sellem gelip cemaati yatan yerde tutmadı. Gaflette o manada ki hiç denemirdiler. Ele tutsaydı rahat davet ederdi. Rahat davet ederdi çünkü adam hiç neyin üzerinde değil. Muhammed sallallahu aleyhi ve sellem gelip onlara hakkı örgederdi. Necə Adem örgetti evveli. Lakin Muhammed sallallahu aleyhi ve sellem geldi onların emellerinin əksini örgetti onlara. Ve bu qəliz idi. Çetin idi. Adam 50 ildir bütün ibadet edir. Ve buna etiqat edir. Ve bir Resul gelip ki yok səhvdi. Bundan dönmək var. Adam səhv söz deyirsən səhvdi 4-5 gündən düzəlir. Ve başlayır söz aktarma ki ben belə qəsd eləməmişdim, elə qəsd eləmişdim, elə qəsd eləməmişdim, belə qəsd eləmişdim. Düzəldə bilmirsən. Qaldı ki, etiqadla adam neçə il ibadət edib və seviblər o bütləri. Kəhubbillah Allah kimi. Lakin vəlləzina əmrə aşəddü hübbənillah. Allahı sevənlər isə, iman eləyənlər isə onların imanı daha güclüdür. Yəni onlar boş deyildi. Peyğəmbər sallallahu əleyhi və səlləm onların içində gələndə onlar hələ belə yatmamışdılar. Gəldi onlara, bəyan elədi, açıq bəyan elədi. Möcüzələr göstərdi. Peyğəmbərlərin dəvətlərinin rədd olunması mütləq küfrü gərəkdirir. Çünki peyğəmbərlər möcüzə göstərirdi. Ona görə Musa göstərdi möcüzə iman eləmədilər, kafir oldular. Və İsa və Nuh və İdris və İsmail və İbrahim hamısı peyğəmbərlər əllərindən möcüzələr məcra eləyib keçib. Amma sənin əlindən heç nə keçmir. Ona görə sənin dəvətimin qəbul olunmaması hüccət deyil. Amma peyğəmbərlərin mücərrəd gəlməsi, qövümlərini dəvət eləməsi və qövümləri onlardan bizə möcüzə göstər dedikləri zaman əsavı at yerə deməsi və əsanın ilan olması və Fironun qabağında sehirbazların yalançı ilanlarını yeməsi artıq hüccət idi. Ona görə sehirbazlar tövbə elədilər, başa düşdülər ki, bu sehir deyil. Nə fərqi var? Sənin, mənim və ya başqasının dəvəti ilə peyğəmbərlərin? Peyğəmbərlər möcüzə göstərdilər. Və elə bir möcüzə göstərdilər ki, o şeydə cəmaat uca bir məqama çatmışdı. Sehir güclü yayıldığı zaman Musa gəldi. Tib güclü yayıldığı zaman İsa gəldi. Bəlağat və fəsahət Ərəb dilində güclü üslubla danışma gəldiyi zaman Quran gəldi. İn hədə illə qavlül başar. Dedilər bu, bəşər qavlüdür. Bəşər sözüdür. Sən usulü hissə qar, o da salacaq onu. Çünki o da bilirdi ki, bəşər sözü deyil. Nəyə görə? Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem yanına girəndə bildi bəşər sözü deyil. Valid ibn-i Muğirə. Peyğəmbər sallallahu aleyhi ve sellem yanına girəndə qulaq astı. Gördü ki, bu bəşər sözü deyil. Çıxdı çölə iman gətirməyə cürəti çatmadı. İnnehu fəkkərə və qaddar fəqutilə keyfə qaddar. O fikirləşdi, biraz gözlədi. Ölsün onu, necə gözlədi. Və dedi belə sümmə, üz döndər, sonra üz döndərdi. Arxa çevirdi. Qalə in hədə qavlul bəşər. İn hədə illə qavlul bəşər. Bu bəşər sözüdür. Sən usulihi zəqar, onu o da salacaq. Və mə ədraqə mə zəqar, lə tubqi və lə tədər. O nə diri bıraxmaz, nə də boşu-boşuna bıraxmaz. Yəni nə ölər orada, nə də qalar. Ancaq əzab içində qalar. Və ərəblərin güclü, bədahətən, heç bir fikirləşmədən söz deməkləri yayılmışdı və şeir əzəmətli dərəcədə idi və hər bir məlikin və qövm başçısının şairi var idi. Əgər nəsə demək istəyirdisə, bir şeyi tərifləmək istəyirdisə, şairə deyərdi ki, təriflə. O da başlayardı, sən nə beləsən, sən nə eləsən. O da bəxşiş cibinə getdi. Belə idi. Və Peyğəmbər sallallahu aleyhi ve sellem yazmağı, oxumağı bacarmayan gəldi və onlar mat qaldılar. Və onlar deyəndə ki, bu bəşər kəlməsidir, Allah subhanə və teala, Allah subhanə və teala eşitdi onu. Dedi, ged onlara denən ki, bəşər kəlməsidirsə, mislində gətirsinlər Quranın. Mislini. Və bu tədərruc, Allahın onlarla tədərruc, yəni tədərruc dərəcə-dərəcə söhbət eləməsidir bir növ. Ayələrin dərəcə-dərəcə indirməsidir. Dedi, əgər bəşər sözü deyirsə, Muhammed sallallahu aleyhi ve sellem oradan-buradan uğurlayır, danışır, o zaman siz də gətirin
Mislində birini Allah gördü gətirə bilmirlər. Bu onları təhqir babındandır. Və onları xəfif görmək babındandır. Yəni siz özünüz bəşərsiniz. Amma Allahın kəlamı bəşər deyil. Sonra Allah dedi ki, eybi yoxdur. 10 dənə ayə gətir. 10 dənə ayə. Sonra ondan da aciz qaldılar. Sonra Allah dedi ki, bir dənə ayə gətirin. Allah dedi ki, gətirə bilməyəcəklər də. O onda dedi, bir dənəni gətirə bilməyəndə. Gətirə bilmədilər. Çünki Allah Rasulü sallallahu aleyhi və səlləmin Quranla gəlməsi möcüzə idi. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin ən əzəmətli möcüzəsi Qurandır. Quran ən əzəmətli möcüzədir. Necə Musada əsanı yerə atıb, əlini qoyununa salıb ağ çıxartmalı. Linuriyəkə, linuriyəhu min əyətinə kubra. Biz ona böyük ayələrimizi göstərmək üçün, ey Musa əlivi sinəvə sal, cibibə sal. Bizdə cib, şalvarda olur, amma əslində cib bura deyilir. Bura paltarın cibidir. Və Musa əlin salır və çıxardır, Musa orada əlin cibinə salmır. Vədumum yədəkə ilə ceybikə ceyb bizdən gəlir. Əlini cibibə sal. Təxruc beyda. Ağ çıxacaq. Və dəlildir ki, Musa qara dəlili, qara dərili idi. Aleyhissalatü vesselam. Möcüzələr göstərdi peyğəmbərlər. Və İbrahim orada yanmadı. Qövümü görürdü. Yəni adamı atırsan o da yanmır. O da yandırandır. Amma adamı o da atsan yanmırsa bu möcüzədir. Sehir də ola bilər. Ona görə Şeyxülislam İbn Teymiyyə rahimehullah sehirbazlar onlar ki, odla oynayırlar və cəmaata elə göstərirlər ki, onlar yanmırlar, övliyadırlar. Şeyxülislam deyir ki, onlara gəlin yığaq cəmaatı. Duha vaxtı. Duha vaxtı cəmaatın çölə çıxdığı vaxt. Gəlin yığaq, o vaxtı cəmaat duhada ruzi axtarırdı. Duha vaxtı ruzi axtarılan vaxt idi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm orada bərəkətin olduğunu deyib sallallahu aleyhi və səlləm. Və cəmatı deyir, gəlin yığaq və od qalıyaq. Siz də girin, mən də girin. Görək, od kimi yandımayacaq. Və Şeyxülislam bilirdi ki, bunlar bədənlərinə sürtürlər. Və kesirlər odda o tərəfə yanmırlar. Yanan həmin maddə olur, sonra isə söndürürlər və bitir gedir. Şeyxülislam deyir ki, lakin ora girməmişdən qabaq hamımız çiməcəyik. Və cəmaat yığılır və bunlar əhd alırlar. Sabahların sübhdə gələcəklər. Yəni sübhdən sonra duha vaxtında. Və Şeyxülislam gəlir və cəmaat gəlir, onlar gəlmir. Bilirlər axı, yazan yanacaqlar. Şeyxülislama deyirlər ki, bunların zəlalətdə olmağın başa düşdük. Sən necə gələcəkdin ora? Gör, mətin olan etiqada bax, deyir, Allah haqqı izhar eləmək üçün mən yandımayacaqdı. Onlar yanacaqdı, mən yox. Bu da övliyaların kəramətindəndir. Və əhl-i sünnə və cəma ayırıb, övliyanın kəraməti Peyğəmbərin möcüzəsi. Məncə Şeyxülislam kitab yazıb bu barədə müstəqil. Belə deyil hər şey. Var kəramət, var möcüzə, var seyir, var kəhanət, kahinli. Bunlar hamısı fərqlənir. Lakin cəhalət baş alıb getdiyinə görə fasiq mömin, mömin də fasiq görsənir. Və sonra Şeyx Rahimallah buyurur ki, və axbara, ənə mən fəalə məstəhsənu, fəqad harramallahu aleyhil cənnə. Və Allah təala Rasuluna dedi ki, xəbər ver olaraq ki, onlar özlərinin gözəl gördüyü şeylərə nə qədər əməl eləyəcəklər, Allah onlara cənnəti haram eləyəcək. Və orada gözəl görsənən şey salihlərə ibadətdir. Ola bilər insan nəfsinə bir şey gözəl göstərsin, o haqq olsun. Burada söhbət nə gedir? Söhbət şirkdən gedir. Və məvahun nar, onun sığınacaq yeri oddur. Və həzihi hiyəl məsələtülləti təfərraqan nəsu fi əclihə beynə müminin və kafir. Və şirk deyir, bu o məsələdir ki, bu məsələnin səbəbi ilə insanlar müminlərə və kafirlərə bölünüblər. Nədir o da? Tohid. Və sonra Şeyx Rahimallah buyurur ki, وَلِأَجْلِهَا شُرِعَ الْجِهَادِ Və cihad da buna görədir. Cihad da buna görədir.
tevhidin olmasına göre. Şirkin ve şirk ehlinin mabedlerinin izaleti, aradan kalkması. Velhamdülillah bu münasibette bizim askerler, Allah razı olsun onlardan, onlar Müslüman torpaqlarında tikilmiş kiliseleri dağıttılar ve oraya meçit elədilər. Meçit. Ve temizlediler meçidi. Sildiler, süpürdüler. Donuzlardan. Bu təqvadandır. Çünkü Allah'ın şuarlarını uca tutmak təqvadandır. Ola bilər o əsker bilmiyib dini təfsilatla. Lakin insanın qəlbində Allah'ın evinin təzimi olub, əzəməti olub. Aydındır. Bu təqvadandır. Şək yox ki, bu təqvadandır. Və Şeyh Rahim Allah buyurur ki, ona görə cihad teşri olunub. Yani cihad ona görə Allah əmr eləyib. Tohidi yayılmasına görə, ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, cihad odur ki, orada Allah'ın kəlməsi uca olsun, kafirlərin kəlməsi alçaq olsun. Və Allahu Ekber, Allahu Ekber səslənirdi meçidlərdə və veya təpələrin üzərində. Və bu da Allah'ın kəlməsinin uca olmasıdır. Və inşallah ki, məqsədimiz də buyudur. Və Şeyh Rahimallah buyurur ki, necə Allah buyurur ki, وَقَاتِلُوهُمْ حَتَّى لَا تَكُونَ فِتْنَ. Onları öldürün, hətta fitnə olmasın. Döyüşdə. Yəni şirk olmasın. Fitnə burada şirkdir. Hətta la təkuna fitnə. Fitnə olmasın. وَيَكُونَ الدِّينُ كُلُّهُ لِلَّهِ. Din hamısı Allah'a məxsusun, yəni tevhid olsun. Nə var idi kilisələrdə? Xaçlar və nə bilim nələr. Nə gəldi? Allahu Ekber, Allahu Ekber, La İlahe İllallah, Muhammedun Resulullah. Din. Bu da şəriyyətin, yəni tələb etdiyi əmirlərdən sayılır. Və bu da şəriyyətdən idi. Allah Subhanahu ve Teala bizim ölkəmizi, yəni həm başçı, həm əskər, həm də cəmiyyət olaraq buna müvəffəq elədi. Elhamdülillah. Bu bizim Allah'ın izindən qələbəmiz sayıla bilər. Və sayılır elhamdülillah. Və şək yox ki, Şeyx Salih ayələr gətirir burada. Çoxlu tevhidlə bağlı. Bu ayələrdən Rəbbimiz dedi ki, mən dua eləyin. Siz cavab verin. Qafir surəsi 60. Mənim üçün gətirir ki, Allah'ı ixlasla çağırın. Qafir surəsi 14. Və həmsinin Ənbiya surəsi səndən başqa bütün peyğəmbərlərə la ilahe illallah vəhy elədik. Və vəhy elədik ki, onlara deyəsən ki, mənə ibadət eləsinlər. Nəhl surəsi 36. Allah təala buyurur ki, səndən başqa, səndən qabaq da peyğəmbərlər göndərdiyi hər qövmə onları la ilahe illallah çağırsın. Və başqa ayədə həmçinin Kəhf surəsində Allah təala buyurur ki, kim Allahla görüşmək istəyirsə və görüşməyə ümid eləyirsə və axirət gününə ümid bəsləyirsə salih əməl görsün və Rəbbinə heç nə şərik qoşmasın. Və həmçinin başqa ayədə Bəqara surəsində kim ilahlara küfr eləsə, mömin iman etsə Allaha, o böyük bir ipdən yapışmış olar və sairə və ilə axır ayələr və sairə və ilə axır ayələr şeyh gətirir. Və gətirir ki, İslam'a nisbət olunmasan, müsəlman ola bilmərsən, amma yəftə qayrı İslami ilə fələn yox bələmin. Kim İslamdan başqa din götürsə, ondan qəbul olmayacaq. O, bu da Yahudi və Nəsrani və başqa dinlərdə olanlara aiddir. Və s. və ilə axır. Və sonra Şeyx Rahiməhullah gətirir ki, Şeyxin bu sözün Allah təala bu tevhidi ona görə əmr eləyib, insanlar sağlam etiqad üzərində olsunlar və onun üçün də cihadı yəni, bəyan eləyib və əmr eləyib və cihad da şeyh deyir ki, künövdür, müdafiə cihadı, müsəlmanlar aciz olanda müdafiə olunurlar və tələb cihadı, o da güclü olanda müsəlmanlar tələb edirlər. Aydındır. Və bu qədər inşallah gələn dərsdən ikinci məsələyə keçəcəyik. Neçə məsələ idi? 128 məsələ. 128 məsələ. Allah razı olsun. İnşallah gələn dəfədən inşallah tamam edəcəyik.
Allah bizi müvaffaq eləsin və sallallahu aleyhi və səlləm və aleyhi və səhbə ecməyin.